Hamıya salam dostlar, xoş gəlmisiniz YouTube kanalımıza. Bugün Tualet 8 oynayırıq, amma bura Tualet 0 yazılıb. Niyə 8 adı uşaqlar? Çünki 8-ə qədər getməliyik. Bax, burada yazıb ki, reach the toilet 8 to go out. Yəni o deməkdir ki, uşaqlar, 8-ə gəlib çatsaq oyun bitir. If you detect an abnormality inside this bathroom will go bacık nöqtə. Deməli uşaqlar, bu da deməkdir ki, əgər anomali görsəz şeydə ayaq yolunda, onda geri dönün. Yəni anomali nə deməkdir uşaqlar? Əgər qəribə hadisə görsəz, geri qayıdırıq. If you don't detect that an anomality, continue. Tamam uşaqlar, deyir ki, əgər görsəz ki, əgər görməsəz heç nə anomali, onda uşaqlar düz davam eləyin uşaqlar. Başlayırıq, oyunumuzu belədir uşaqlar. Bismillah elədik. Aa, deməli uşaqlar. Aha, bu nədir? Qorxdum abi. Kimsə uşaqlar unitaz. Ay, bu burada neydi? Ay uşaqlar, yəni nə bir dəqiqə odaklana bilmədim. Qaqa, pis eləyirsən orada. Qaqa, vəziyyət necədir orada? Uşaqlar, ayağından tutub dartıram. Ağzı üstə girər unitazın içinə. Yaxşı. Deməli uşaqlar. Abimiz hara getdi uşaqlar? Abi, yəni dala qayıtmayaq uşaqlar, boş ver. Abimiz çıxdı getdi uşaqlar. Bu dəqiqə uşaqlar, mən bilən burada yaxşı olmalıdır. Yenə də baxırıq uşaqlar divarlara ki, yəni oyunun vəziyyəti necədir uşaqlar. Məsələn, bax burada belə bir piş-piş eləmək üçün uşaqlar tualetdə. İndi burada xanımlar bilməyəcək nədir, amma biz bilirik qaqaş. Nəysə. Ondan sonra burada bir dənə qaqaş piş-piş eləyir orada. Yəqin ki piş-piş eləyir də, yəqin ki. Qaqaş, başqa heç nə eləmirsən ki orada dəqiq. Qaqa, bir saat ilişmirsən orada çünki. Çıxmırsan oradan. Burada tablo var. Bir dənə Ferrari üstündə qaqaş ayağını qoyub. Burada Gucci-nin tualet salfetkasının reklamı var. Burada da ki, a bayaqçı şey deyil bu. Aa, bayaqçı uşaqlar can güdəndir uşaqlar. Mühafizəçidir uşaqlar, mühafizəçi. Burada unitasımız var. Burada uşaqlar ay, yemək reklamı nədir tualetdə? Məzələnsiz siz. Aha, burada uşaqlar bir dənə cip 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 cip. Bu nədir Allah? Bu kakaş imiş, evet. Mən də bunu şirin şirin şey deyirdim. Uşaqlar, bu kakaşdır uşaqlar. 8 tualet, bir də ki uşaqlar, aa, it kinosu var ha. It kinosundakı şey, balon. Güya da the bathroom. Uşaqlar, yadda saxlayın. Burada nə yazılıb? Employees must wash hands gamers to. Uşaqlar, o deməkdir ki, işçilər əllərini yumalıdırlar. Gamerlardan, uşaqlar, gamerlar, yəni bizim kimi adamlar əllərimizi yumalıdır uşaqlar. Deməli, burada iki dənə də kisə var. Fuso uşaqlar, davam eləyək. Burada başqa bir şey yoxdur, ümid edirəm. Davam eləyək. Bir də niyə başladıq ki, başa düşmürəm. Hə, nəysə uşaqlar, düz eləmişik, düz eləmişik. Bu orada hər şey qaydasındaydı, tamam? So, davam edirik uşaqlar. Deməli, aha, həmişəki kimi adam gəlir üstümüzə. Bu normaldır uşaqlar. Adamı gözləyirik. Adam elə bir üstümə gəlir, yoxsa yox? Yox, adam üstümə gəlir. Orada hələ qaqaş pis-pis eləyir. Olsun. Elək qutar işinin qaqa. Sağ ol, özü yaxşı var. Aa, bura girilmiş. Mən gələ biləməyəm va. Gələmirəm uşaqlar, üzümə bağladı qapını tərbiyəsiz. Orada qaqaş hələ də pis-pis eləyir. Can qaqa, yorulmayasan qaqa. Tamam uşaqlar, burada. Nə? No anomaly detected, please proceed. Uşaqlar, bir dəqiqə, bu belə deyil axı yazı. Ay uşaqlar, bu yazı belə deyildi. Nə olub, dəyişib bu? Buraya yazılmışdı ki, əllərini yumaq falan. Dala qayıtmalıyıq görəsən indi. Göz, mən dala qayıdıram qaqaş. Bax, əgər səhv olsa oyunun temasını tutdum da. Əgər səhv olsam oyunun temasını tutdum uşaqlar. Aa, düz eləmişik. Sağ olun, əjdahayıq uşaqlar biz. Tamam, bir dənə də abimiz çıxdı oradan. Ehtiyatlı olaq uşaqlar. Bu daydaya tez-tez baxaq. Bu daydayda uşaqlar nəsə dəyişiklik ola bilər. Məsələn, açıqçı falan yerində, kostyum yerində uşaqlar, mühafizəçidir. Qaqa, yorulmayasan qaqa. Sən piş-piş elədin, girdi otağa, düppədüz uşaqlar. Hər şey düppədüz. Tamam, burada bir şeylərimiz yoxdur. Diqqətlə təzədən baxırıq uşaqlar burada. Şəkil normal, Gucci, normal qaqaş. Burada qaz bitonu normaldır. Şey, yanğın söndürən niyə bu? Çaşdım. Burada zibil qutusu normalmış uşaqlar. Deməli zibil qutusu normal imiş. Burada yazın gördünüz uşaqlar, mən bunu deyirdim. Employees must wash hands. Onu deyirdim. Okay. Burada heç nə yoxdur uşaqlar. İki dənə burada zibil, biz bura baxmamışıq ha. No smoking. Bu var idi da yəqin ki. Bu var idi yəqin ki uşaqlar. Ümid edirəm var idi. Tamam. Burada tamam, heç nə yoxdur. Tamam, hər şey qaydasında. Bu adam da hələ ki piş-piş eləyir burada. Bu tula baxa bilmirəm içəridə nə edir. Aa, tualet. Aa, biz bu oyunu uşaqlar tək atacağıq uşaqlar. Bir dənə səs söz deyim, bu oyunu tək atırıq. Qorxdum, elə bildim qaqaş gəlməyəcək orada. Qapı açıldı bir anlıq, elə bildim gəlməyəcək. Bu oyuna tək atıram qaqalar bu gün. Geçək qaqa sağ salamat yolun qırağı ilə. Ehtiyatlı ol ay qardaş, yolun açıq olsun. Bizi qoru, mühafizə elə. Mühafizə elə gəncliyim olur. İnşallah bu arada gəncliyim oldu ha, xəbərimiz olsun. Bu qaqaş hələ də fikirləşir. Tamam, burada okey, tualetlər nədir, saçdım. Burada unita nə deyirlər buna, pis şeylərdə nəysə. Ondan sonra burada adam yenə eşitmədim o çıx səsini uşaqlar, amma olsun. Yəqin gəlir uşaqlar, prosta odaqlanmıram. Tamam, burada hər şey yerindədir, normaldır. Ay! Orta barmaq təşdiyə mənə. Ay piçidir uşaqları. O kimdə girib unitazın içinə ümumiyyətlə? Aqaqans uşaqlar, oyunu hər şey normaldır. Hə, hər şey normaldır. Əminsən? Tualet 6 uşaqlar. 2 dənə qalıb uşaqlar, 2 dənə. Ay tək attım bu arada oyuna, asan oldu. Abi mənim üstümə gəl. Yox, gəlmir. Qaqa elə bir ki mənim üstümə gəlirdi nə bir anlıq. Nəsə fikrimi dəyişdin yolda deyəsən. Yox uşaqlar, mən bir problem görmədim uşaqlar. Siz daha nə görmüsünüz, daha özünüz bilərsiniz. Şəkil dəyişib. Yalan dəyişməyin. Şəkil dəyişib, yox bir. Davay, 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 davay. Hə, zırt dəyişib şəkil. Mən sizə nə dedim? Qaqanız bu oyunu bilir, e? Qaqa, mənim gözlərim qartal gözdür ya. Mən gözləm... Qaqa, sən neynirsən orada? Bilədir, qurbağa oldu. Yıxıldı yerə. Qaqa, salamatçılıqdır. Oşola, bula neynir burada? Cici hərəkətlər eləyir burada. Qaqa, sən akrobatik hərəkətləri harda öyrənmisən? Kim öyrədib sənə bu gimnastik hərəkətləri? Boyuvu yerə soxmuş. Baxın, açmaq istəyəndə yıxıldı yerə. Uşaqlar, nəysə getdi, dala qayıdaq, dala qayıdaq. Tualet 8 millət! Son tualet uşaqlar, bunu da düz eləyin ola... Gedək. Tamam, abimiz yerində, abimiz görüm hara gəlir. Abimiz tualetdən çıxanda uşaqlar elə bir mənim tərəfimə gəlir, sonra normallaşır. Normaldır uşaqlar bu da. Tamam, şəkillərə baxırıq, şəkillər yerində, şəkil yerində. O nə idi? Hə, qapı açıldı, tamam. Zibil qabı yerində uşaqlar, şəkillərə baxırıq. Piş-piş səsi yəqin ki gəlib, yenə deyirəm. Bu güzgülər belə idi də yəqin ki. Hə, belə idi. Ondan sonra şəkillər yerində, normaldır, yazı yerində, şəkpok yox. Uşaqlar, bir dənə sizə söz deyim uşaqlar, bu karı oxutsa nə olar sizcə? Bir dənə gözlə. Bu oyunda niyə normal bir şey yoxdur? Qardaş, nə olar qabağıma normal bir şey? Oyun bitdi indi, bəs. Bitənə oxşamır elə bil. Qaqa, tualet 9 nədir? Ay qaqam, tualet 9 nədir? Tualet 9. Reaktör... Tualet 16 ku. Yalan deyib, belə bir şey yox idi. Uşaqlar, bu şar əyri idi belə. Ah! Qan eləmisən? Ay! Bu nədir? Dəli sənsən. Böyle neynəmsən bura? Biz sana bir bax görəsiniz. Diskoteka niye burada? Getdi inşallah. Belə bir şey yoxdur yala. Belə bir şey yoxdur. Dala qayıtmalıyıq onsuz da. Onsuz da dala qayıtmalıydıq. Uşaqlar 50 dənə şey tapdıq. Şar əyri. Ondan sonra Kakashi çıxdı içindən. Uşaqlar bu nədir abi? O nədir abi? 16-ya qədər getməliymiş uşaqlar. 16-da oyun bitirmiş. İnşallah bir dənə səhv eləmədən bitirək. Qaqa bu nədir? Don't look here. Nə oldu heç başa düşmədim. Kaçışsana! Ayda sıfırdan başladım. Tək atırdım bəs. Qaqa o belə bir bax var abi. Deyirlər ki bura baxma maraqlı gəldi də. Ay dad. Abilər niyə belə eləyirlər oyunda? Püh belə oyunun içinə mən. İnşallah 5 dənə qalıb, 5 dənə. Nə ola səhv gəlir. Yes be, yes. Neydi alamıyorum valla. Dəhşətdilər özüm elə. Belə oyun yaratmaq olar ala. Ağızlarına gələn eləyiblər. Squid Game-in yəni hamilə versiyası idi o. Yaxşı ola, getdik. Buradakı şəkillər normaldır. Deməli, bunun içində heç nə yoxdur. Bu arada hər yer gəzək ha, hər yer gəzək. Baba gəzməyəndə görsün də nə olur. Gəzməyəndə bayaqla altın qoyurduq. Səhv eləyirdi az qalsın. No smoking yerində. Yazı yerində. Hand Gamers 2. Tamam. Bu da yerində, tualet yerində. Burada uşaqlar normalmış, tamam. Yazılar yerində. 6 dənə 6 dənə bu, 6 dənə bu, 6 dənə də bu. Sola düppədüz millət. Yuxarıda Kakashi var. Məzərənmə, harda? Yes! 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 Burada səhvlik 100% var. Burada səhvlik 100% var inşallah, 100%. Əmin olun. Tamam, pis pis səs gəldi. Abimiz gedir. Abimizin zamok zadı bağlıdır. Tamam, normal. Abimizin şəkili qaydasındadır. Qorxdum abi, ya ürəyim düşdü. Yazılar normaldır. Qutti mutti salfetka. Yerində, yerində yazılar normaldır. Bunun qabağından bir dənə tez-tez keçirəm. Oy mama! Görmürəm! Görmürəm, kömək eləyin! Görmürəm heç də. Uşaqlar gör. Mən Fransa qoymuşam. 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 Və! Ağzıma soxdu özü də şeyi, tərbiyəsiz. Görsən mühafizətsən indi. Gör indi mühafizətsən sən. Şabballıq. Aa, atmısan ha? Ayıb deyə yetim. Bax niyə belə bir şey eləyirsən? Hə? Bax niyə belə bir şey eləyirsən? İndi sən oğlanlığımı əlindən alım. Hə? Hə? Alım oğlanlığımı əlindən. Getdi inşallah. Normaldır. Hə, normaldır inşallah. Əminsiz normal olduğuna. Yaxşı. İnşallah son bir dənə qalıb inşallah. Bir dənə qalıb. Bircə dənə qalıb inşallah. Bircə dənə. Yetdi gəldi. Tamam. Gəl, gəl, gəl. Gəl, gülüm, gəl yanıma. Tamam, şəkili falan. Normal inşallah. Şəkillər normaldır. Yazı Gucci normaldır. Burada yeri. Ay baba! Qorxdum ey yetim. Mən deyirəm bu səs hardan gəlir? Qaya bir dəfə söndürsün, paşarı. 110 kez ey vurun. 110 kez ey vur yetim. Az işe oradan 110 kez ey vur. O beni kovdular. Bitti. Ah! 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 İnşallah bitti. Bitti. Burada silah olmaz. Bu paranormal zat değil yəqin ki. Anormal zat değil bu yəqin ki, ümid edirəm. Abicim, cənnətə gedən yol. Bu nedir qaqaş? Qaqa bu nedir? Oyun ki unitası isə tullan. Yetim mən o qədər mallam səncə? Oo, oyun səncə mən o qədər malam hə? Aydınlıq, zırt aydınlıq. İnşallah tuvaletin unitası necə gir deyir. Yeyəcəklər səni. Ay inşallah mən o qədər malam unitası necə tullan. Məzələnsiz siz. Ay mən o qədər malam sizə unitası necə.